Cəmiyyə öz övladların ora döyülməyə göndərmir, işlətməyə göndərmir. Ora göndərir vətəni qorumağa, məni qorumağa və mən bu vətənin vətəndaşı kimi bilməliyəm mənim ordumda nə baş verir. Cəmiyyət övladlarını orduya döyülməyə, işləməyə yox, vətənə xidmətə göndərir. Bu sözləri Kanal 13-ə müsahibəsində hərbi ekspert Azad İsazadə deyib. Ekspert orduda son olaraq baş verən bir neçə ölüm hadisəsindən sonra xeyli qarşısının alındığı deyilən, el arasında dedavşina deyilən bəla haqqında fikirlərini bildirib. Orduda olan nizamnamədən kənar davranışlara bəzən idarə etmək üçün yol verilir deyə Azad İsazadə əlavə edib. Biz o dırnaq altında Rus sözündən istifadə edir cidabşina, rəsmi o gedir nizamnamədən kənar davranış. Bu cidabşina istifadə edir, hamı üçün aydındır. Deməli, çoxdan qulluq edən əskərlər təzə gələnlərin üstündə hegemonluq etmək istəyir, onları işlədir, özlərinə tabi edir, kimsə buna müqamət göstərir, orada konfliktlər yaranır və s. Haradasa, bunun kökü sözsüz ki, Azərbaycan ordusundan öncə keçmiş Sovet ordusuna gedir, ondan da araşdırmış, inqilabdan öncə də Rus ordusunda da var idi və s. Bu usuldan bəzən zabitlər istifadə edir ki, qocaman əskərlər, cavan əskərləri tabe eləsinlər və hərbi hissədə nizam-intizam sakitli olsun. Amma bəzən biz görürük ki, bu cidabşina bəzən deməli o belə deyək də vəziyyəti daha da kəskinləşdirir, konfliktlər yaranır, cəmaat yaralanır və hətta ölümlərə gətirir. Və bunu dəqiqləşdirməliyik ki, hər bir silahlı qüvvələrdə söhbət təkcə ordudan getmir. Və cəmaat arasında hətta belə bir söz var ki, amma bu hərbi hissədə ustabdır və bəzən gənclər o ustab olan hərbi hissədə ya ustab olan hansısa belə deyədi, silahlı qüvvələrin növündə qulluq etmək istəmir. Çünki orada zabit daha tələbkardır, nizam-intizama daha ciddi yaxınlaşır və heç bir kənara atmaq olmaz. Amma ustav olan, nizam, intizam işləyən hərbi isə də cidabşina halları da az olur. Və bu deməli, zabit öz vəzifələrini hansısa kiçik zabitin boyuna atırsa, kiçik zabit də birisi çavuşdur, gizirdir və s. Onların boyuna atırsa, orada cidabşina imkan yaranır.